Bir neçə gündür ki, Mətbuat prospektində təmir işləri aparılır. Bununla əlaqədar bugündən həmin istiqamətdə avtomobillərin hərəkəti məhdudlaşdırılıb. Bu məhdudiyyət həm sürücülər, həm də gündəlik avtobuslardan istifadə edənlər üçün çətinlik yaradıb. Aparılan təmir bərpa işləri ilə əlaqədar olaraq Abbas Mirzə Şərifzadə küçəsindən Mətbuat prospekti istiqamətinə hərəkət edən avtomobillərin hərəkəti məhdudlaşdırılıb. İnsanların rahatlığı məqsədi ilə aparılan təmir işləri onların narahatlığına səbəb olub. Görülən işlərdən xəbərsiz olan sürücülər Mətbuat prospektinə doğru hərəkət etdikdə yolu bağlı görüb geri qayıtmalı olurdular. Gündəlik ictimai nəqliyyatdan istifadə edənlər isə gedəcəkləri ünvana çata bilmək üçün avtobusdan yarı yolda düşüb piyada yol qət etməli olurdular. Bizə bu Sədərəyə gedən yolda orada düşürdülər Asan xidmətin yanında. Oradan bura biz bu gün istisində piyada gəlmişik. Ən azından nəşriyyatın qabağındakı olan yolu bağlı olmasına biz xəbərimiz olsaydı, biz öz yəni, nə cür gəlməyi bir yolunu bilərdi, alternativ yolunu. Ölə-ölə qalxmışam yuxarı, şoförə deyirəm, niyə belə deyir, biz də bilmirik. Gəlmişəm, bax, indi ölə-ölə qalxıram yuxarı, hara gedirəm, heç özüm də bilmirəm. Nə məlumat veriblər, nə bilirik, heç də bilmirik. Yolunda əşdiyini bilmirdim hal-hazırda, çünki mən gözləyirdim ki, elə içəri şəhərə gedim buradan, amma gördüm ki, yol dəyişib. Mən gəldim, hələ qurt qapısının yanından gəldim, orada da bağlıdır. Bilmirəm, neyim, maşını harada saxlayayım, mən orada necə gedim. Məlumatınız yox? Məlumatım yox idi. Aidiyyatı qurumdan deyildi ki, bu çətinlik müvəqqətidir. Hətta işlərin daha tez yekunlaşdırılması üçün əraziyə əlavə işçi qüvvəsi də cəlb edilib. Mətbuat prospektinin Mikəlmişik küçəsindən Aynən Sultanova küçəsinə qədər olan hissəsində təmir işləri icra olunur və bununla əlaqədar olaraq ərazidə hissə-hissə məhdudlaşmalar tətbiq edilir. Sürücülərdən xahiş edir ki, aparılan işlərə anlayışla yanaşmaları, yol hərəkəti qaydalarına riayət etmələri və ərazidə quraşdırılan müvəqqəti yolun inşallah tələblərinə riayət etmələri xahiş olunur. Ərazidə artıq asfaltlanma işləri icra olunur. Asfaltlanma işləri də yaxın bir neçə gün ərzində tam olaraq yekunlaşdırılacaq. Qeyd edək ki, tətbiq edilən məhdudiyyətlə əlaqədar 8 avtobusun hərəkət sxemi dəyişdirilib. 3, 29, 31, 53, 77, 96, 205 və 206 nömrəli müntəzəm avtobus marşrutlarının hərəkəti alternativ olaraq Abbasqulu Abbaszadə, Bəxtiyar Vahabzadə, Məmməd Rəhim, Ayna Sultanova küçələri və Hüseyin Cavid prospekti ilə təşkil edilib. Gülnar Ələmdar qızı, Vasif Miradəmoğlu, Ayırbə Xəbər.